İmişlidə bir ölüm hadisəsi baş verib. Ölən adamın qardaşı Teyyib müəllim iddia edir ki, onun qardaşı həyat yoldaşı tərəfindən və eləcə də həyat yoldaşının sevgilisi tərəfindən öldürülübdür. Yəni onları tutduğuna görə. Amma məsələ bu günə qədər bağlı qalıbdır. Mən başlığa da qoymuşam. Öldürülən şəxs dəfn olunandan sonra ailə, yəni xanımı və uşaqları yox, qardaşlar, bacılar, tayfatoluq dayanmadan, durmadan şikayət edirlər. Tələb edirlər ki, yenidən eskumasiya olunsun, meyit dəqiqləşdirilsin ki, bu niyə ölübdür? Çünki buna intihar verirlər ki, bu adam intihar edibdir ya da pilləkəndən yıxılıb dünyasını dəyişirdi, belə bir şey. Amma qohumlar iddia edirlər ki, orada küt alətlə kəlliyə vurulan zərbə məsələsi var. Və ondan sonra prokurorluq tərəfindən göstəriş verilir, qəbir açılır, məzardan meyidin başı götürülür. Qardaşların da iddiasına görə 1 il 8 aydan yuxarıdır ki, həmin baş ekspertizaya gətirilib, yəni rəy almaq üçün geri qaytarılmayıbdır. İndi mən istəyirəm Teyyib müəllim ki, bu məsələnin özünü açıqlasınlar ki, hadisə necə baş verib, bunlar hardan o məsələdə əmindirlər, hardan yəqinləşdirirlər ki, bunların qardaşı intihar edilib, eləmiyibdir, öldürülübdir. Bütün bunların hamısını indi inşallah bunların hansısa biri danışacaq. İki qardaşla yəqin orada. Mən sizi salamlayıram, bəylər. Salam, Məlik. Özünü təqdim eləyin, ondan sonra başlayaq. İmişlərin Aranlı kəndi, Qəmbərəliyev Teymur Tağoğlu. Qəmbərəliyev hikməti qubarədir. Azanlıdır yoxsa Aranlıdır? İmişlərin Aranlı kəndi. Teyyub Qəmbər Aliyev. Bəli, bəli. Mən qardaşım 2018-ci ildə elə bil ki, bu Azərtün konserv zavodunda aparatur işləyirdi. Həmin vaxtı işdə olub. Qardaşımla birgə işdən evə gəlib, oradan da düşüb kəndin ortasında market var. Oradan özünə bir sapaşqı cürəb alıb. Hadisə nə vaxt olub? 2018-in yanvarın 17-si. 2018-ci ilin yanvarın 17-si? Bəli, saat haradasa 9 tamamda. Axşam 9, səhər 9. Axşam. Aha. Ha, bu öz iş yoldaşım Mahir'lə ortaqdan sapaşqı cürəb alıb, bu ilə evinə səri gəlib. Gələndə mən qardaşım əzləndə olur. Həmin qardaşım həmin adamla danışır, qonşusu gedir öz evinə, bu da rəhmətli də gedir öz evinə. Bu evə çatanda qapıda olan işıqların hamısı sönməsi, bunda biraz elə biləm ki, şübhə yaranır. Qardaşın hardan gəlirmiş evinə? Hər gün işə gedib gəlir evinə və yoxsa, məsələn, gedir hərdəsə 3 gün, 5 gün qalır. Yox ki, elə vaxtı gecə isməyini qalır, elə vaxtı gündüz isməyini gedir. Bax, gecə qalan vaxtı olur isməyində. Aha. Bir gün gecə qalır, bir gün evdə olur. Həmən günüsü gecə isməyində qalmalıymış, yoxsa gündüz isməyində? Gündüz isməyində. Yəni, xanımı bilirmiş də, bu axşam evə kişi gələcək. Bəli, bilirmiş. Buyur. Bu elə bilgən ki, Mahirlə aralanıb, bu da gedib evlə görüb, qapıda olan ışıq, bunlar hamısı sönülü vəziyyətdə, bu qapını açıb içəri girib. Səhər, amma bu qardaşım səhər işə gedəndə bu yoldaşının savaşı. Deyib, mən gəncə çıxıb gedirsən dədəvin evinə. Deyib, gələndə görəcəksin, dədəvin yanına sən gedəsən, yoxsa mən gedəcəm. Bu demək olar ki, dədəsinin yanına bunu göndərdi. Bu adım məsələdir. Bu adam elə bir qapını açıb içəri girib. Nə baş veribsə, içəridə baş verib. Ona görə mən əyni, baş, qutqası, hamısı evin içindən. Mən ən birinci mənimlə çatmışam, mən zəng olub, mən gedib çatmışam, yaxın mən idim ora. Mən getdim, gördüm ki, mən əyni, qutqası, aldığı sapaşqı zorab, hamısı evin içərisində. Bunun başının papağı, köndələn gözlə evin cük tərəfindədir, başqa bir otaqda. Demə olar ki, bunu içərdə, bunu vırıb, bunu içərdə qoğulayıblar. Sonra başın arxasından vırandan sonra bu qaçır çölə. Çölə qaçanda, haradasa, bunlar deyən baxdı, görəm, meyidi gətirib qoyublar nərtivanlar ki, bu nərtivanda ölüb. Yıxılım nərtivanda ölüb. Başı deyən nərtivanda. Bir şey sorayım, neçə ildir evliymişlər? 14-ül, 15. Uşaqları var mı? Bəli, 2 dənə də oğul var. Neçə yaşlarında olub həmin vaxtı? 14-12. Onlar böyük uşaqlar olublar. Böyük uşaqlar olan evə necə başqa bir yaş kişi gəlmişmiş?
Ay sağ ol. On böyük oğlu her şeyi elə bilirler ki, böyük oğlu her bir şeyi bilir. Bəli, farklı sübutlar var da. İlkin istintak düzgün aparılmayıp, kan izleri tam götürülmeyip, meyitte merhumun şartı, hele hindiye gibi istintak burada götürülüp şart arada yoktu. Kanlı şart, boyunda onun şartı yoktu. Ama istintak tarafından götürüldü. Çünkü günde hemen istintakta o şart hiçbir yoktu. Bitirirler. Sabir koşusu gidip itiraf edir ki ben bir altaydı eziyet çekirem. Ben bu cinayeti görmüşem. Koşusu Komşusu değil. değil. Bəli, evin içerisinde iki nefer o ana bir yana kaçtığını görmüşem. Kışkırık seslerini eşitmişem. İki nefer de rahmetli yanımca tikiliden bahta bu kaçtığını görmüşem. Bunu gidip bizim İmişli Prokurorluğunda da, türbesinde de İzahat verir mi? Bakşehir Baş Bəli, Bakşehir Baş Prokuror Ağır Cinayet İstintak İdarəsində de gidip hamısında izahat verir. Kim ben bunun şahidiyim, görmüşüm bu. Kim bunlara havadarlık verirse, ben çıkan şahsılardan bu cinayetin üstünü ötbas Siz edirler. adamı tanıyırsınız özünüz. Deyirsiniz ki iki nəfər evde kaçırmışsa deyirsiniz iki nəfər de yarımçıq tikildən qaçdılar. Qonşu görüb, qonşu tanıyıb mı onlar kimdilər? Bir karanlık olduğuna göre deyir, tanıyabilmedim ama iki neferin kaçtığını görmüşüm. Evin de içinde ses, bir savaşma seslerini de işitmişim. Ha, karanlık olduğuna göre görebilmedim. Ben mesafe değil uzağıydı. Kim olduğunu görebilmedim. Bir müddetten sonra ses kesildi. Ses kesilenden sonra gördüğümüz sizler görürsünüz. Cinayet baş verip 9 tamamda M ilkinden yolunu 10:45'te. Evet, 1 saat 45 dakika bu cinayet meyit kalıp falan dediğine göre çölde. Bu 1 saat 45 dakika bu meyiti tam işleyebilirler. Getirip hamsini öz kaydasında rahleyebilirler. Ondan sonra bize zengi olur. Bu iş cinayet işi Seher planlaşmış, kurulmuş iş. Ki bu adam işten gelecek. Kapının ışığı, elektronla bırma lambiskarı vurulup böyle tökülüp yere. O hiç bile de partiye bile tökülebilmez. Aha. Onun neynesi bırak bunu tökülürler yere. Kapını bacanı ham seyirler karandı. Bunu gözlermişler. Bu gelsin bunu yüce gelen kim bunu öldürecek? Bu da içeri girip içeri girendi bunu Niye? katil Kardeşin ne yedirirler. işine meşgul olurdu ki? Hiç ne? Hiç öyle öz Hiç işinde neyle meşgul gücünde olmayan adam niye yok. öldürülsün ki? İşleyirdi. Kanser ve zavodunda işleyirdi. Biraz var kanser ve zavodunda işleyirdi. Vakti vakti işine gelirdi. İşinden eve gelirdi. Onda Ara niye ara düşmanı vardı gelirdi. senin kardeşin? Niye öldürmek istersin ne kardeşin? Ben kardeşimi öldürülen hemen aile problemi üstünde öldürürüm. Ona göre ki istintak nasıl bu olup ki bir neçe şahıslar hemen onun evinde olup bundan sonra evden atmış şahıs Kızılkent sakinini. Ona da koşulup gelip hemen o gidip izahat verip ki ben bunun aleli olmuşam. Rahmetli sağlı dövründen de aleli olmuşam. Vay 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 Bu ne de bəli, hemen evliliğin şimdi bir dakika rahmetli her yoldaşı koşuldu ona hemen oğlana kaçtı şüphelendiğimiz adama. Kaçtı adamın ona izahatı var mı? Onlar evli olan ben benden de evli oluyor. bəli, izahatı var yine ki polise de düşüp evli paşayetten izahat da anlı zaten de yazmış ki ben bu ile rahmetli sağlık dövründen aile hayatını yaşamışım. Demek ola ki bu tek bu dur, şimdi izahattır. Bu Verilen adam öyle vesaire izahatlar. şahsı. Sizin dediğiniz o emin vesaire şahsı. Hayır. Öz şahsızdı. Yok, komşu kentten. Yani imkanları çok büyüdü ki mesela prokuror alsın, polis alsın, mahkeme hamını alsın. Bence kızın adamları bak onun nasıl o karşı taraflardan nesi de zeyler çıkıp onlardan hamısına planlı verilip polise. Ha. Ve prokurorlar o vakti bu işin ötbası rolünü. Koymuş prokuror. 124.1 koydular. İhtiyatsızlıktan adam öldürme. Yaxşı. İhtiyatsızlıktan adam öldürme. Bu ihtiyatsızlıktan ölürsem onu tak çıkartalım bana. Bunun konuşucu da gelir seyir Sonra ne baş verip pes? zaten. Yaptı istintak çaldı, baktı. Sonra ne oldu? İstintak geldi, baktı, istizlerle, en sıfır istizlerle bu kan lekelerinin yadını, evin içinde olan kan lekelerinin yadını. Hiçbirini götürmediler. Ondan sonra şart
götürülüb şərh yoxdur, qanlı şərh, rəhmətin şərhi, boynu şərhi istintaq tərəfindən götürülüb. O bir dəqiqədə istintaqın cinayət işin içində yoxdur. Ötbasır olunub yoxa çıxardılır. Mən ki, ağır cinayətdən istintaq idarəsində sual verirəm ki, mən qardaşımın boynu şərhi Elmar Bayramov kriminalist torbanı açmışı qoyub torbaya. Hani? Qanlı şərh hani? Niyə istintaqı həmin bu izahatın içində yoxdur? Ya şərh var, ya ekspertin kağıdı var. O yox. Yoxdur heç biri. Nə cavab verirlər? Sizin sorğunuza nə cavab verirlər? Heç bir cavab verə bilmirlər. Heç olmasa bir nəsə deməlidir axı. Elə susurlar. Susurlar, bəli. Mənim bu iş, bu işdə prokuror polis bulacaq deyir. Mən bu işin üçün açmaq istəmirlər. Kimsə tapşırığını. Keçmiş prokuror, Müşkiran prokurorluğu, keçmiş prokuror. Baş prokuror Zakir Qəralov idi. Daha o vaxt 2018 yanvar ayının 17-sində. Baş prokuror Zakir Qəralov idi. Onun mavini Rüstəm Usuboylu idi. İstintaqın rəisi Nimət Eldar Əhmədov idi. Biz dəfələrlə bunların qəbulunda durduq. Zakir Qəralovla özüm görüşdüm İmişdir ayında o ərəfələrdə. İmişdir ayın prokuror Pənah Abbasova tapşırdı ki, bu cinayət işin üçü açılsın. Elə bir iş elə də qaldı. İmişdir ayın prokurorluq tərəfindən bu cinayət işin üçü altı gizlədildi. Ekspertin rəyi də gizlədildi. Üç aydan sonra ekspertin rəyi gəldi. Ekspertin rəyi bizə bildirmədən dala qaytarırlar. Küt alətlə vurulub, qətlə yetirilir. Belə gəlmişdi. Sonra bunu dala qaytarırlar, təşkilat ekspertizə. Bizim xəbərimiz olmadan. Özü yıxılıb ölə bilər, küt alətlə qətlə yetirilə bilər. Kim yersə qoydular buna. 124-ün nöqtədir. Deyək, biz qoymuşuq, kesin müstəntiq araşdırısı tapdım. Ekspertə belə deyil. Orada o vaxtda hadisə yerində olan Pənah Abbasov, İmişlihan prokuroru, onun əsas mavini Famil Axıcov hadisə yerində olan adamdır. Müstəntiq Turan Musayevli hadisə yerində olan adam. Kriminalist Elmar Bayramov hadisə yerində olur. Şöbə rəisi Ayat Cəfərov, rəisi mavini İlqar Süleymanov, cinayət axtarışının rəisi Müşri hadisə yerində olur. Bunlar hamısı 2018 yanvar ayının 17-sində hadisə yerində olublar. Bu işi örtbasır eləyən, bu cinayəti örtbasır eləyən müştirak prokurorluğu olur. Biz ondan sonra oradan işi çıxartdıq, müraciət edildi baş prokurorluğa, işi çıxartdıq oradan gətirib baş prokurorluğun istintaq dairəsində. Bir istintaq dairəsində üçündü oradadır. Ekskumasiya da olundu, hələ də ki baş ekspertiziyadadır. Başı nə vaxt çıxartdılar? Bizə verirlər, 8 aydan sonra bizdən izahat aldılar ki, öz könlünüzdən qalsın burada da məsələtini verirlər. Biz de bize deyirler aparın. Biz işin üstünü açılmadık için getirmirik. Baş neçə müddət üstündə qidarəsində abi? 2 ildir ki. 2 ilə yaxın baş məzərdən çıxarılıb üstündə qidarəsində. Ekspertiz edərsən, elə mi? Ekspertizə rəy verə bilmir. Ədalət Həsənovda. Rəy verə bilmir ekspertizə. Ekspertizə həmən rəy verir. İmişli verən rəy verir. O məsələn, onlar hamısı bir-birinə nədirlər? Onlar rəy dəyişsə, imişli ekspertiz tutulacaq. Prokurorluq tutulacaq, hamı tutulacaq. Ona görə də rəyi dəyişməyirlər. O rəyi dəyişirsə, bunlar tutulacaq. Hə, yəni eyni rəyin təkrarını görürlər də, yəni demək istəyirsiniz. Bəli, eyni, bəli. Biz də orada... Bəlkə heç orada cinayət hadisəsi baş verməyibdir. İndi siz, ola bilər ki, siz məsələn, şübhələnəsiniz, amma bunun axı 14 yaşında oğlu olubsa, ən azı bu uşaqlar hadisəni görürlər, bu dədəsinin öldürülməsini. Böyük oğlan üçün bilir müəllim. Bir dənə sizə bir söz deyim müəllim. Bu işi üçüncü dəfə təşkilat ekspertizə keçirildi orada. Bax, mən meyit çıxanda orada olmuşam. Gerim doktoru oğlum, mən olmuşam. Başı çıxardı, araladı. Başın beynin içindən bir dənə yumru, 5 dənə kusu. Qəlpəli şəkildə beynin içindən götürdü hamısını. Gerim doktor. Yəni kəllə qırılıb da, sən deyirsən ki, kəllə qırılıb da, böyükə zərbə ilə vurub. Bəli, qırılıb içində düşmüşdü hamısını. Nə ilə vura bilərdiniz? Vurulan alət heç olmasa oralarda olmalıydı da. Siz 70-siz oraya hiç görmədiniz ki, bu nə ilə? Vurulan alət haradasa Xoşqədəm İdarət qızı çəkilşə gələndə mən zəng olundu. Polis idarəsinin işçiləri. Xoşqədəmin verilişinə də çıxıbsınız? Bəli. Nə oldu bəs? Orada gəldi. Deyəcəm mənim, bu danışını deyəcəm. Orada elə bil ki, mən zəng olundu ki, gəl yeməkxana var, kəndin qırağında ora, bəy olana. Getdim ora, gördüm işçinin polis şöbələrindən. Qayıtdı, dedi, nə gəlmişdi, Həbbəsə Bey, çəkiliş edir, danışdı, nə tər lazım edirsə. Nəsin, nə danışdı? İmişdi polis tərəfindən vırılan balta götürülür bən elə. Bunu Fuad dedi, cinayət axtarışın rəisi.
Dedim ha kardeş sen ne danıştın? Dedi ki falan toskada falan taşın üstünden yığılmış formada hemen balta imişli polisi tarafından götürülür. Dedim ha bu balta bugünkü güne kimi yoktu ha. Demek bu balta götürülüp hemen başta. Ben şahsen hemen toskada o baltanı ben de orada görmüştüm. Polisin biri bana dedi ki kenarda eğer etti var. Dedi o eğer ettiğine bakalım. Ben gittim eğer ettiğine bakmaya. Dedim herkese baltaya da bakalım. Kalktım geldim gördüm hemen balta yoktu. Hemen baltanı da bu Fuat dediği yerde de hemen baltanı da ben de gördüm. Hemen vakte hemen balta oradan yoka çıktı. Ve götürülüp o balta kime verildi? Yine O da derin biri yoktu. ve yoka Balta da çıktı. itirildi. Şarf Yoktu. itirilip, balta itirilip. Bas Hoşkadam Hanım Canım neyin yukarıda. adı? Çıktı diye frenle baş verdi. Dayandırdılar. Aparmadı, şafara binmedi. Hoşgörden de dayandırdılar. Kimse zaten gelir. Bak, Amir Halil'e de çıkmıştı. Çekiliş de olmuştu. Amir Kardeş, Halil'e de orada çıkıyorsunuz. Amir Halil'e de sen iş yaparmıyorsun. Ben onu da tuturdular. Zahir Bekşeli'ye de çıkmıştı. Zahir Bekşeli'ye de tuturdular. Dediler sen iş yaparmıyorsun. O yüzden bizim başka imkan vermiyorlar ki verirse çarp gözümüzü diye. Bunlar Tam kimdi benden ha? biri Bu kadar baktılar. kudret Bu sahibi adam kimdi ki? böyle bize de lazım ki bu adam kimdi? Tapşırık veren adam kimdi? Tekrar üçüncü de ekspertize geçirildi. KPB'den oldu Senem Babayev. Dahşer Nazırı'na hanlar doktor oldu. Müdafiye Nazırı'na anar doktor oldu. Biz üçümüz bu orada iki kardeş kolay bir nefes ekstremat yolunda. Ulan Senem Babayev bu işe kol çek. Böyle kimese kol çektirdiler. Öyle kol çekmeyeyim. Bu ne ki? Niye gol çalmayıp? Cinayet işin ona göre. Başka bıçağı tutma istemeyeyim. Ha, devlet terşihat Böyle hizmetinin emektaşı imza atmıyor bura. böyle tehdit etkilerin emektaşı kol çekmeyip kimese gelip kol çektirirler. Diğer onun kömekçi kol çektirirler. Kömekçi meğne. Etkimasyonu yolunda kömekçi oradaydı. Vay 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 Ona göre de ki benim kabullarda olmuş yok bak. Şöyle diyeyim. çok Bizim meraklı diye bu vatandaşımız İmişli'de bu uşağın ölümü, Rasim'in ölümü de bu velatı ötbastır olunur. ben şekiller gösterebilir hemen Gösterebilirsem var. Ama kanlı manlı ben. şeyler olmasın da çünkü sonra YouTube kadar bu. Yok kanlı diyor da sen şekil atmıştın. Rahmetliğin öz şekildi bak daha. Bu uşağıdır. Sen şekiller atmayacağım. Kanlı yatıyor. Bir de vurulan aletti. Bak elin üstünü daha. Gösterdi elin üstüne vurulanı. Bunlar yazdı ki ekspert bu. Hemen günü vurulandı. Elin üstü. Çiğni. Bak daha yaralıdır. Hamdi kan reddi. Tırnak reddidir. Başım daha. Beş tane tutuk beynim içinden çıktı. Bunu prokurorluğu bastırıydı da. Biz Fuat Enesçaroğlu'nun da kabulünde olduk. Kemal Aliyev'in, Cenab-ı Kemal Aliyev'in kabulünde de iştah olmuşum. Bu iki ay bundan kadar Cenab-ı Kemal Aliyev bizi kabul eledi, iki kardeş. Orada isimden bir dersin, Nihmet Ali'ye tavsiye ki başlanılsın. Ne tavsiyeler verir ki dindirmeler tezden başlanılsın. İki ayda gelmişim, iki ayda hele bir şey tavsiyem yoktu. Müstendik de başbakan yazı verip ki resmi sübut yok. Ha neden sübut yoktur? Sübut bunun elini üstü bak vırılır. Valla hemen günü ekstir veren bey vırılır. Sübut konusu. Reyhan'dadır. Sübut Ekspertin amiri konusu. Reyhan'dadır. İlk verilen ray. İstintak dairesinde. Sizin vekil Üç yoktu tane diye de o materyallerle ekspert tanış verildi. olabilir misiniz siz? Yok, cinayet işine bizi koymuyorlar. Cinayet İçine eğer girsin, bizi koysalar girsin, cinayetin üstüne sıralar. Orada bazı şeyler var, telefon danışıyorlar, antin dairesi var. Ha, telefonla bu işi Bunun hamısı yapıyor. üstüne sıralar. Ha, o mesela da vardı. Anten dairesi var. Hemen vakti vururlar da anten dairesini Ali. çıkardılar. Hemen anten dairesine Ali. görseniz ki hemen arazide hansı telefonlar oldu hemen saatte. Yani yanında. Ben var, var. Ve indi Kaç masur dövüldü. dolar Her şey çok rahattı. İstintak işe, iş bu cinayet için açmak öyle de ciddi bir istedat talep Mali, edemez. Mali komşu şöhret var. Rahmetli komşu diyelim. Bir o sabirdi, bir de şöhret adı oğlandı. Sen bu yediğin yarısı karanlık orada işe gidende. Bu yediğin yarısı işe gidende, yedi de bu yolu gelir. Yunus adı oğlanı kontralı gelir. Gelir şöhretin telefonunu götürür. Yattığı yerde evin içinde. Ha. Şöhretin telefonunu götürür. Sen yedi de kime zengin? Rahmetli yoldaşı. Bu telefonla sen kime zengin? Bu işin üstüne atılır da bu telefon işin üstüne atılır. Sizin Şöhret vekil de sorgu ben vermelidir az asile. Orada sorgu vermelidir. Hemen şeyler almalıdır. Ne canım? vekil eriye bilmiyor da de. Vekiller de hamsi prokurorluğundan işte. Ya bunlar var ki. İki dersi de açmış mı? Ben 5 tane müstendik dersi.
O vakti müstəntiq Zakir Qərarov vakti Kemal Salimov idi. Turan Musayev idi. Eldar Abizərlidir. Ayaz Qayboldu. İndi hal-hazırda bizim müstəntiqimiz Başprokurorun istintaq dairəsindədir. Nemət Adını. Edin Hüseynovdur. Bəli, Edin Hüseynovda. Ceyhun doktor gəlib meyidi çıxardıb baş hissəsini aparıb. 24 gün müddətində gətirib qaytarılmalı idi. 8 aydan sonra bizdən izahat alır ki, sizin öz Mən də dedim ki, bu işin üstü açılmayacaq apar gedin. O dəhşət deyib valla. Mən ölkə prezidentinə buradan müraciət edirəm. Cənab prezidentimiz İlham Əliyev, Azərbaycan vitse prezidenti Mehriban xanım Əliyevə xahiş edirəm. Mən səsimə səs versinlər. Burada polis prokuror tutulacaq deyib, ben bu işin üstü açılmır. Ekspertlər tutulacaq deyib, ben bu işin üstü açılmır. Xahiş edirəm bizim səsimizə səs versinlər. Siz Bir imkansız verirsiniz ki, bu işin üstü açılsın. uşaqlarınızla hiç alakanız yoktu. İmkansız vermezse bu işin üstü açılmayacak. Yok yok, o vaxtdan bizden gizlediler ki. Artık uşaqların yaşı da çoxalıb da, niye neden gizlediler? Böyük oğlu əskeri dediler, böyük oğlu Niye əskeri. Gidip əskerlikte görüşmüşsünüz uşağına? Belki siz de yaxşı əmi değilsiniz. Ona göre gidebilmişsiniz. Yok yok yok. Biz geçeceğiz o görüşmeyeceğiz. Ne bilirsen? Sen evvelce niye mahkeme ile sürürsen? Sen əmisən bir git. Bak, ben Bakı'da da herhalde cahit edelim ki ya, katıblar dedim. Bu defa sen git Katıblar yakala bu arada, her lisede yakala. Orada soru verdiler ki, başprokurorun istintak dersinde soru verdiler ki, orada güven bırakılır şey diyeceği, o da hala bir şey yok. Ben de gidip uşağla danışmak lazımdı. Eğer o uşağla hadisenin şahididirlerse bu iş ne varsa asılacak zaten. Bunu gizletmek mümkün değil. O uşaq bir yerde özünü saxlaya bilməyəcək. Ama bunu siz de eləyə bilərsiniz. Eğer hakikaten orada cinayet hadisəsi baş verir. Mən deyə bilmərəm. Ama indi siz kardeşsiniz. Siz deyirsiniz bu sübutlar var. Mən de sizi dinləyirəm. Ama sizin ne dərəcədə hakikati dediğinizi mən bilmirəm. Biz danışığımızın hamısı həqiqət. Bizi 10 dəfələrlə Cənab Başprokuror da demiş ki, Elçin Məmmədov da demiş ki, o de, Mabinlə, İlqar Səfərov da demiş ki, İstintakın dersi Nimet Efendi'nden kabulları doğrusu. Hamsın diye bir şey bulalım. Her Oldu. müstakil tarafından da değil, araştırma gelin, araştırdım. Bir şey de yoktu ortalama. 2 ilde neydin başı kalıp orada üstünde kadar Belki ekspertiz bir ekspertiz ya. Ne kadar saklayacaklar soruşmuşsunuz? Biz de bu sefer dediler bizi mecbur edin, aparın bastırın. Bu bir ay bundan kaba. Ha. Ya biz de dedi cinayetkar, mesuliyete cevap olup tutulmayacak da aparmıyor. Yazlık verdik ya. Yok sen ben bir ay demiştim ki bir ay kimi kaytarıp getireceğim. Bastıracağım. Sen bir ay saklamadın. 8 aydan sonra 8 ay niye saklıyordun başlarda? Hansı en sesine saklıyor? Oldu beyler. Allah rahmet eylesin. Başınız sağ olsun. Biz indi bizim işimiz işıqlandırmaqdır. Bizim gücümüz buna çatır. İndi qalanın hamısı istintaq qurbanlarının işidir. Təəssüf ki biz hüquq rəhbəri deyil. Yəni hansısa bir təşkilata rəhbər deyil ki, məsələn, göstəriş verə. Sağ ol. Oldu. Sağ ol. Təşəkkür edirəm sizə. Sağ olun. Çok sağ olun.